Xətai rayonu Sergey Senyuşkin və Kamandar Əhmədov küçələrində yerləşən fərdi yaşayış evləri eyni zamanda yaşa obyektlərinin söküntüsü, ərazidə geniş və böyük parkın salınması nəzərdə tutulur. Artıq bununla bağlı müəyyən qurumlar vətəndaşlarla görüş keçirib, eyni zamanda ərazidə ölçmə işləri aparıblar. Maraqlıdır, bəs görəsən, ərazidə yaşayan sakinlər buna münasibəti necədir? Gəldilər, ölçdülər, amma park salır bunu. Neçəyə alacaq, nə alacaq, nə verəcək, heç bir şey məlum deyil. Qiymətlə bağlı ümumiyyətlə heç bir məlumat verməyiblər? Qiymətlə qalbətlə de, o binada məsələsin təmir olunmamış kvadratı 3500-dədir. 3500 verər burada, inanmıram. Bizə deyirlər ki, 2500-dür, 2200-dür, amma onu nəzərə çatdırmaq istəyirəm ki, 6 il bundan, 10 il bundan qabaq olan o 1500 ekvivalenti indi 6000-ə bərabər bir şeydir. O vaxtı evlərin qiyməti 1500-ə təklif olunanda evlər 70, 60, 80 minə idi. İndi 200 min, 300 min. Ümumiyyətlə, bu ətrafda normal 3 otaqlı, 2 otaqlı evi 300 mindən aşağı hələ divarı deyim, məsələn, remontsuz. İnsanları nəzərə almaq lazımdır, insanları köçürdəndə razı salmaq lazımdır, halallıq eləmək lazımdır. ...2200 eşitdiyimiz qədər ilə sənəd üzərində heç bir təqdim olunmayıb, heç bir şey olunmayıb, sadəcə sözdə danışıqlar keçirilib. Bəs belə deyək, buranın qiyməti nə qədərdir? Buranın qiyməti bizim ekspert var, ekspert rəyimiz də var. Buranın qiyməti 4 milyona yaxındır, 3 milyon 970 min. Amma onların hesabladığından siz kvadratı hesablasaq neçəyə baş, nə qədər pul təklif olunur? Buradan uzaqbaşı 4-5 otaq ev almaq olar. Oradan təqdim olunur, belə deyək, 261 kvadrat var. 261 kvadratı biz 14 minə vursaq, 15 minə vursaq bizim dediyimiz məbləğ alınır. Amma 261 kvadratı biz vursaq 700 minə yaxın pul alacaq. Bu da bizə heç cür qanı etmir və belə bir hallar baş verdiyi zaman bizdə narazıçılıq avtomatik olaraq yaranacaq. Ərazisi ilə əlaqədar, bəli, orada artıq ölçülmə işləri gedir. O ərazidə Kamandar Əhmədov küçəsidir və Senyuşkin küçəsində bir mərtəbəli binalar, evlər vardı ki, hansı ki artıq vətəndaşlar da deyilibdir və onlar orada köçüləcəkdir, söküləcəkdir və yerində də elə bir ki, Sevrən Parkının davamı olaraq da bu o ərazidə yeni bir park salınacaqdır. Bununla bağlı vətəndaşları da xəbərdarlıq edilibdir və deyilib. İndi həmin o ərazilərdə mənzilə evlərin ölçülmə işləri aparılır. Layihələndirəcəkdir və layihələndirəndən sonra da orada park salınacaq.